Asan Xidmət Global Startup Ekosistemi üzrə beynəlxalq mükafat kazanıb. Müsabiqəni Startup Blink beynəlxalq qurumu təşkil edib və hər il dünyada startup ekosisteminin ən uğurlu olduğu 100 ölkə və 1000 şəhər seçilməklə global startup xəritəsi formalaşdırılır. Bu il isə Asan Xidmət Inland İnkubasiya və Akselerasiya Mərkəzi vasitəsilə innovasiya ekosisteminin inkişafına və startuplara dəstək mexanizmlərinin təşviqinə görə Qafqazda ən yaxşı startup nəticələri mükafatına layiq görülüb. Asan Xidmətinə data partnyorluğuna başladığı müddət ərzində, 2 il ərzində Azərbaycan ümumi dünya reytingində 100 ən yaxşı ölkə içərisində 5 pillə irəliləmişdir və Bakı şəhəri də dünyanın 1000 ən yaxşı innovasiya ekosistemi olan şəhərləri içərisində ilk 500-lükdədir və bu uğurun davamı olaraq da hər il artıq mütəmadi məlumatların innovasiya sahəsində uğurlarımızı Startup Blink xəritəsinə daxil etməyə davam edəcəyik.